Salam əziz dostlar, hər vaxtınız xeyir. Bugün gəlmişəm Park Bulvara. Elektromobillərin təqdimatıdır, sərgi kimi. Bir çox rentin elektromobil maşınları var. İndi hamısı sizə çəkib göstərəcəm. Maraqlı maşınlar var. Demək, hardan başlayaq? Gəlin, burada bir dənə Honda var, Honda'dan başlayaq. Bu Honda'nın videosu var, artıq baxanlar bilir. Sadəcə olaraq sizlərə çəkim. Bu ağ rəngdir. Ağ mirvaridir. Başlayaq bir-bir maşınlardan. Sizlərə göstərim hansı firmanın maşınıdır, qiymətləri nədir. Yəni ümumi olaraq hamısından ötəri məlumatlar verəcəm. Keçək maşınlara. Demək burada Honda'dır. Honda YNS1. YNS1. Burada bu 62700. Amma mən çəkdiyim maşın 58500-dən başlayırdı. Yəni bu haqda məlumatlar var. Batareya qarşısının gücü 68.8 kW-dır. 510 km gedir zavodun dediyi məlumata əsasən. Amma ortalama rəylərə baxdıqda 410-420 baxır sürüşə də o qədər gedir. Yəni bu videosunu elə çox çəkməyəcəm. Baxanlar şeydən bilir də, kanalımda var artıq bunun videosu. Oradan rahatca izləyə bilərsiniz. Ona görə Honda'nı ötəri keçəcəm. Amma Honda ürəkdir. Çin zavodunda, Çində istehsal olunur. Onu sizə nəzərinizə çatdırım. Yəni Honda'nın Çində bir şirkətidir. Unutdum yadımdan çıxdı. Ondan bir yerdə istehsal olunur. Burada başqa var Audi. Y-Tron Sportback. Bu Audi'dir. Bu Audi. Gəlin, indi biraz insanlar çoxdur burada. Seyləmək olmur. Baxa görək bunun qiyməti haqqında falan nə məlumat var. Demək 300 kW, 402 at gücü. Quattro 105.7 saniyə çıxır. Maksimal sürət 200 km. Sərfiyyat 24-21 təqribi ortalama 100-ə. Tam şarjla qət ediləcək məsafə 372-453 km. Bu yəni sürüşdən asılı olaraq dəyişir. Bagaj həcmi 615 litr. Ölçüləridir, çəkisi də 1848. Belə. Bu da Audi. Yenə deyirəm dostlar, adam çoxdur. Ona görə çəkmək olmur rahat. Ətrafına, arxasına baxdırım sizə. Arxası bu, arxasıdır. Elektronik. Bagajı falan bunun açılır, yoxsa yox, bilmirəm. Hə, açılır. Kifayət qədər bagajı var. Qəşək. Bunu özü bağlanır. Honda'da var idi, vururdun, çəkiləndə özü avtomatik bağlanırdı. Bu disk təkəri. Onu deyim, abiyomu böyükdür. İndi baxan var maşına. Bir dənə çəkilsinlər, sizin də sizə göstərəcəm. Hələ ki, çöldən belə bir dənə qısaca olaraq göstərim. Gəlin, indi sizə salonu göstərim. Bax, qaba. Bu da sport stenkalardır. O vaxt mənim Opel'imdə var idi belə. Qırılan stenka deyirdik. Amma qabağı onu deyim, çox maraqlıdır həqiqətən, baxın. Sensorlu ekran damısı buralar. Tüm məlumatlar burada. Pribor bu qaydada. Hamısı elektronikdir. Rolu standart adi. S-Line'lar mən bilən hamısında bu qaydada olur. Klasik Audi rolu. Audi sürənlər, Audi həvəskarları daha yaxşı bilər. Orta qolcu burada. Bu qaydada özünün qabı var. Burada Type-C girişləri var. Bura çox genişdir. Burada bir dənə cib var. Bu karufkası. Skorusu. Belə çox maraq. Amma göstərici paneli sadə və incə. Gözəl işlənilib. Həqiqətən. Dizayn kimi veribsə super. Artıq bir şey yoxdur. Çox incə işlənilib. Tavanı da göstərim sizə. Bu da tavan. Panorama. Burada bir dənə Wuling mini ev.
Mühərrik gücü 22 avat. Mühərrikin gücü at gücü 27 at gücü. Sürətlər qutusu bir pilləli, maksimal sürət 100-dür. Demək, batarya həcmi 170. Batarya dolma müddəti saatla 9 saat, enerji sərbiyyəti 100 km 9.3. Neçə saat bu hərəkətdə olur, ona da baxaq. Qiyməti 21.600. 21.600. 8.705. Belə. Yəni indi sınav başlayalım. Rəngi maraqlı rəngi var. Buradan yəqin cizarət da qoyulan yerdir. Parasızdadır. Belə. Yəni baxaq indi ona. Sınav falan indi. İçində adam oturur. Sınavə baxarız. Gəlin sizə bunu için göstərim. Sadə bir maşındır. Sadə bir maşındır. Elə böyük bir şey. Çox maraqlıdır bura bura. O vaxtı kalkulatorların ekranı kimi. Bu radio sistemi falandır. O Çin dilindədir də burada hamısı. Bir balaca bir dənə priboru var burada. Şişə indirib qaldıran. Bu sporusu, rüsnoyu. Sadə palça silenka. Bu da arxası. Arxası biraz dardır. Belə bir maşın. Burada da bir dənə Hyundai Ioniq var. Çox maraqlı dizaynı var. Onu deyəm, bu maşını da seçdilər, inansız. Bu maşını da başına oyun açdılar. Çox maraqlıdır. Arxa görünüşü. Belə üstü panorama deyəsən. Bəli, panorama. Yandan görüşünü göstərim. Təkərləri böyükdür. Bu qaydada. Bu qaydada açılır. Maraqlı. Ha, kolonkaların ətrafı işıqla. Çox maraqlı. Burada işıq. Xoşum gəlir də bu maşın içində belə işıq olanda. Salonu, panoramadır düzdür. Dəri salon. Belə. Qabaq tərəfi sadədir amma onu sizə deyim ki sadədir. Baxın bu qayda da. Kapoltun zadını açıblar. Devranı da göstərim sizə. Ama şeydir ya bak çox sadədir içərisində. Ona baxın da qurqur zadı hamısı. Sadə. Sadə bir maşındır. Çox sadədir həqiqətən. Orada da göstərici şey var. Belə. Ha, barda çoxun açılmağı maraqlıdır. Mən baxaq. Motor xanasına falan. Bu da motor xanası. Qabaq görünüşü. Ioniq 5. Kapoltu falan. Burada da bilən balaca bir cibi. Balaca bir cibi. Bu da belə. Göstəriciləri falan. Qiyməti falan. Haqda heç bir məlumat yazılmıyor burada. Bunu soruşmaq olar. Satış qiyməti neçədir xanım? Direktora yaxınlaşın, direktora. Tamam. Ama çok maraqlıdır. Yanda, burada da radarı var. O yan güzgüsü maraqlıdır. Burada da bir tane Peugeot'umuz var. Peugeot 208 tam elektrik. Bunu gəlin size. Göstərim biraz bunu çəkdirlər. Demək burada 50 kW-dır. 136 at gücü. Maksimum güc 136. Batarya qanıtısı mı? 50. Sonra maksimum fırlanma anı bu heç. Burada demək var, bizə lazımdır qarşılıq təşkil edənlər.
şarj müddəti 0-dan 100-ə qədər standart kabellə 7 saat 30 dəqiqə, sürətli yığma ilə isə 0-dan 100-ə qədər 30-40 dəqiqə. Qarışıq təşkildə qət edilən məsafə, qarışıq rejimdə 331-341. Amma belə şəhər tarixi qət edilən məsafədə isə 458-471. Bu burada yazılır bu qiymətlər, amma o göstəricini vermir o. Az verir. Maraqlı rəngi var. Çox maraqlıdır. Arxasını da göstərim sizə. Baxın, bu arxası belə. Bagajı bunun balacadır. Bagajı açılmadı, bağlı beləyəcəyin. Bu qaydada, bunun içi çox maraqlıdır. İndi içində adamlar var, düşsün. Göstərəcəm sizə içini. Arxasına bax. Arxası da bağlıdır. Yəqin 500 falan qoyublar. Ona görə bir dənə baxaq görək içində adamlar var. İçində adamlar çıxsın. Bu da bunun iç görünüşü karbon işləməlidir. Gözəl. Burada maşının çör rənginə uyğun led. Sidenkasına gəldikdə oturacaq yanlar dəri, ortası parçadır. Burada da dəri bir kank gedir, sarı tikiş. Sport stilli bir oturacaqları var. Orta konsoldur bu. Qara rəngdə. Bax, maraqlı mənə gələn, xoşuma gələn bu oldu. Bu tip şeylər mən Porsche-də görmüşəm. Knopkalar. Çox gözəldir. Karbon işləmələri çox gözəl, superdir. Rulu balacadır. Bunun üstü də düz gedir, altı da düz gedir. Çox maraqlı balaca rulu var. Bu ətraf hamısı karbon işləməlidir. Priborunu görək, göstərə bilirəmmi? Tam açılmır priboru, açarı olmadığını görəm. Bu orta monitor, bax bu qaydada. Tavan, amma panorama deyil, qaradır. Bütöv qaradır, belə. Arxanı göstərim, arxada belə. Kiçik ailələr üçün məncə super bir maşındır, həqiqətən. Mən əvvəl Peugeot 106 xəstəsi olmuşam. Peugeotdan azdan çoxdan içimdə sevgi var. Burada da ki, tavan işıqları. Daha bir dənə elektrik maşın. Bu maşını Azərbaycanda çox yayılıb. Volkswagen ID6. Xanım bir dənə çəkilsin, məlumatlara baxacam. Məlumatlar haqda sizə məlumat verəcəm. Elektrikli Crossover. Comfort və dönər dəkşiz. Reklamı. Belə. Üstü şüşəlidir. Maraqlı rəngi var. Demək, bunun göstəricilərinə baxaq. Mühərriki 83 kW, 204 at gücə. Bu da sürət, sürüş məsafəsi 612 km. Sürət qutusu bir pilləri reduktor. Bu heç. Təchizatı. Görək, burada yazılmıyor. Nə qədər gedir? At gücü yazılıb. Qiymətdə 81.900. Yəni, onun nəzərdə tadım X-Pro-dur. Yəni, bunun aşağı komplektasiyaları da olur. Aşağı komplektasiyaları da olur bunun. Bu dəridən arxadan sizə göstərib, sonra qabağa göstərərəm. Tam dəridir. Panorama. Peşək, içinin bu rəngli olmağı maşın içini daha abu-havalı edir. Çox gözəl. Arxasında hava çıxışları. Arxa sidenkanın da ventilyasiyası var. Burada göstərir. Gördüyünüz kimi. Çox maraqlı. Bunda da həmçinin görücü işıqlar. Əla. Bagaja baxaq. Bagajda. Görək bagajda nə var. Bagajda əlavə olaraq sidenka var, açılır. Bu, böyük ailəli şəxslər üçün gözəldir. Bagaj da bu qaydada, bunda da həmçinin vurdun, avtomatik olaraq özü bağlanır. Direkt qabaq tərəf boşdursa, bir qabağı da çəkək. Qabaq hələn boş deyil, xanım baxır, düşsünlər. Açaq qabağa da baxaq. Bu da qabaq tərəfi,
Bunun da çok maraqlı bir boru var. Buradan çevirirsen skorusu oradadır. Maraqlıdır. Gələcəyim maşınları. O vaxtı mən belə maşınlar görürdük biz kinolarda. 2000-ci ildə gələcəyə aid olan kinoları çəkəndə belə maşına görürdük, maraqlı gəlirdi. Çox maraqlı. Tavanı açılır. Belə, arxası da bu qaydada. Bir dənə burada BMW var. BMW qəbuluna düşmək çətindir. Gəl istə, mən ilk olaraq məlumatlarını verim. Mühərrik 326 at gücü, 100 km sürətdə çatma vaxtı 6.1 saniyə, 0-dan 100 km. Sərfiyyətini yazmıyorlar. Burada qiymətdəki 175.405. Bu qiymət. Bir baxaq, fürsət tapmışkən. Bunu deyim ki, qapısı çərçivəsizdir. Baxın, gördüyünüz kimi çərçivə yoxdur. Bu nə söndürmək olar onu? Heç nə, belə davam edir. Salam belə. O qədər vəhşi kimi davranır ki, bizim bəzi insanlar. Ona görə artıq qapısını bağladılar. Sizə belə göstərəsi oldum. Başqa çarə yoxdur. Maraqlı paneli var. Orta konsolu, rəngi maraqlıdır. Sağ olsun, bəzi o vəhşi insanların ucbatından maşına baxa bilmədik. İncələyə bilmədik, heç nə. Mən qabaqdan da göstərim sizə. Ötəri olaraq. Göstərim. Və qabaq. Hə, qapısını açdılar, sağ olsun. Nə, bax, çox maraqlıdır bura. Çox gözəl. Çox gözəl, maraqlı. Tez bağlayacaqlar, panoramadır. Burada da ki, bunun da ledləri buradan gedir. Bu da BMW. Bagaj. Bu da bagajı. Işıq. Maraqlıdır. Bu nə işıqlarıdır? Avarin işıqları burada yerləşdir. Haa, bu açılanda. Belə. Demək, bagajı açanda arxadan gələn maşın görsün deyə avarin işıqlardır. Maraqlıdır. Burada Nissan Leaf var. 40 kW-dır batareyka. Qiyməti 34.900. Hə, göstəricilərinə baxaq. 40 kW avtomat. Bu məsafə qət eləmək falan haqda bir məlumat yoxdur burada. Bunun ümumi çəkisi var. Çəki, təkər bazası, ümumi hündürlük falan yoxdur. Yəni, neçə kilometr məsafə edir, nə qədər gedir? Bu haqda bir məlumat yoxdur. Ön tərəfdən belə. Yəni, bunu sevənlər var, o qədər də mən bunu dizayn olaraq bəyənmədim. Görə imkan olsa, içini də çəkəcəm sizlər üçün. Yəni, arxasını çəkim. Arxasıdır. Sadə. Sadə parça. Qapılar da sadədir. Bunun içində işıq falan yoxdur. Buralar standart sadə salondur. Qabağını hələlik belə göstərim. İçəridə adam var. Bir pribor.
Yani gayri-adi bir şey yoktu. Standart gördüğümüz maşın salonudur. Yani belə deyim de yanından gəlib yaxınlaşsan belə hiss eləməzsən ki bu elektromobildir. Yani onu hiss elətdirəcək bir içində bir funksiya yoxdur. Mən də düşünürəm. Gəlin indi tam olaraq içinə baxaq. Burada sporcu budur. Qabağa dal eləyirsən. Belə. Buralar dəri işlənməli, bura plastmas. Bu da priboru gördüyümüz kimi. Belə tam işıq yanacaq. Yanmadı. Bu qaydada. Bu da Nissan sevərlər üçün. Tavan da bu qaydada. Burada belə bir maraqlı maşın var. Hongqi YHS9. 119 min dollar. Nə az, nə çox. Qabaqdan hansı maşın oxşayır? Yəni tapa bilərsiniz. Rolls-Royce. O xatırladır. İndi burada məlumatları var. O haqda sizə məlumat verəcəm. 119 min dollar. Az pul deyil. Gəlin baxaq. Tam elektrik. At gücü 551 at gücü. 0-dan 100 km saat sürətlə lənmə 4 saniyə. Oha. Sürüş məsafəsi 510 km. Spot rejimdə 450 km. Oturda sayı 6-dır. Bagajda da var yəqin ki, onu oturacaqlar. Baterek həcmi 100 kW. Mühərrik enerjisi 100 kW, 200-245 kW. Onda bunda 4 çəkəndir. Tork 750. Oo. Bu bir dənə qaz bastım. Yəni ki, sizdənkə yapışırsan da. İçi çox maraqlıdır. İçin göstərəcəm sizə. Belə bir Çin şeydir. Mənasını soruşdum, nə deməkdir? Dedi, Çin dilindən tərcümədə qırmızı bayraq. Önlərə salonu sizə çəkim. Çox maraqlı bir salonu var. Dərisi çox qəşək. Ağ rəngdədir buralar. Bildiyiniz gəmi. Başqa heç nə. Bildiyimiz gəmi. Gördən qardaşda xahiş elək ki, buranı işə sala bilər görək. Qapısına bax buna. Qapısı maraqlıdır. Burada cibi falan. Ama orta paneli işə salmaq olar bilər. Yeni maşın faktumadakı apasındır. Ha, apasındır, tamam. Çox xeyir. Orta paneli sizə göstərə bilməyəcəm. Şeyi xortlamaq lazımdır, o da apasındır. Əlbəttə ki, 5 saat gözündə bir şey işə sal, sonra ayağını da dəysin, tavanı belə boya-boy. Çox maraqlıdır. Arxadan görünüşü də bu qaydada. Qabaqdan Rolls-Royce-a oxşatdım mən. Arka qapısında deyim. Ama onu deyim ki, bu maşını alan adam gələk səliqəli. Önce minib düşüblərdən buralar hamısı qaralıb. Bu arxa oturacaq bu qaydada. Ortadan keçirsən arxaya. Super. Qəşək. Buraları falan qəşək. Burada belə bir cibliyi var. Tam alə maşın. Tam alə maşın. Bu da belə dostlar. Təkər bazasını göstərim sizə. Çox böyük təkərləri var ha. Bütün oturacaqlarda da indi nə uşaq var? Dağıdır maşını. Bütün oturacaqlarda da elektron idarə etmədir. Belə. Burada da kamerası var, dönmə işıqları var, üstü də qaradır. $119 min dəyər, məncə dəyər, geniş bir maşın. Bagajına baxaq. Burada bagajı. Təbii ki, bu silenkalar açıldığına görə bagajı biraz daralır.
Üstüne qabaq sağ tərəfə də baxaq. Bu da qabaq sağ tərəf. Şükvaryanı burada. Qırmızı rəngdə. Bu da həmçinin elektron idarə etmə. Bu da bir tip. Belə. Bundan mən bildiyim qədər saxlı qardaşımız çəkmişdi. Gəyin də bir anlayanamızın bir qazı oldu, getdim, dəydin ora. Bütün monitor getdi. Evet. Çox maraqlı maşın. Bir şey də deyim sizə, elektron maşın almışsınız. Baxın, burada aparatlar da var, artıq Azərbaycanda satılır. Bu ev üçündür. Ev şəraitində yığdırmaq üçün. Bu da şirkətlərə falan da belə deyil. Bunun qiyməti 6000, 5-6000 arası səhv eləmirəmsə. Yəni aldın, evində quraşdırdın, rahat. Elektromobilin varsa gəldin, evdə qoşdun, zərfə yığın. Yəni artıq var. İstəyən olsa da, yəni Azərbaycan sitəsi aldı, istəyən olsa da budur. Kimsə maraqlansa, buradan maraqlana bilər. Bir dənə arxasında göstərim. Əlaqə nömrəsi də bu. Elektromobil sürənlər bu videodan baxıb istəsələr evinə quraşdıra bilər. Elə dostlar, yəni çəkdim. Maraqlı maşınlar var idi burada. Mənim ən çox xoşuma gəldi. Təbii ki, Honda-çı olduğuma görə Honda-nın haqqını yeyə bilmərəm. Honda orta büdcət üçün qəşəkdir. Komplektasiyası superdir. Kilometrajı yaxşıdır. Yəni deyilən qiymətə görə çox qəşəkdir. Daha ucuz burada bu indi 2 nəfərlikdir balaca maşını, bunu saymayaq. Bunda az qiyməti yox idi. Nissan idi. Nissanın da komplektasiyası o qədər xoşuma gəlmədi, amma Honda superdir. Bəlkə nə vaxtsa gələcəkdə Honda fikirləşmək olar. Elə bitişi də Honda ilə bitirirəm. Bir Honda-çı olaraq. Belə dostlar, videonu bəyənməyi, kanala abunə olmağı, dəstək verməyi unutmayın. Hələlik Allah amanında.